Çox maraqlı bir yazı dərsi oldu bu gün yeni musavatda və musavat.com-da və dəyərli Zamin Hacının bir yazısıdır bu. Marina Ofsiannikova'nın etirazı. Mən bütün hallarda bu Marina mı yoxsa Mariyam mı olduğunu müəyyənləşdirə bilmədim, amma həralda Marina Ofsiannikova'nın etirazı yazısının adı. Dəyərli Zamin Hacının yazısını təqdim edirəm. Klaşo bir foto var. Faşistlər Hitlerçi salamı verirlər, lakin kütlənin arasında kimsə əllərini qoynunda tutub nümayişkəranə formada bu salamlama aksiyasına qoşulmur. Foto 1936-cı ildə Hamburg limanında çəkilib. O zamanlar Horst Wessel adlı populyar faşist başqəsən varmış. Bunu öldürürlər. Hitlerçilər Wessel'i bütə çevirir. Hətta onun şeirini himn elan edirlər. Nəsə Wessel kimi iyrənc tipi burada xatırlatmaq yetər. Məqsədimiz gözəl insanlardan bəhs etməkdir. Vessel 1930-cu ildə öldürülür. 1936-cı ildə onun şərəfinə Horst Vessel adlı yelkenli gəmi düzəldirlər. Məs o gəminin suya salınma mərasimində də yuxarıda adını çəkdiyimiz Hitlerçi salamını boykot aksiyası yaşanır. Uzun illər bu foto kimsəyə məlum olmur. Yalnız 1991-ci ildə Hamburg qəzetlərinin birində dərc edilir. Tarixçi alimlərin xahişi ilə bu fotodakı adamı tanıyan varsa bizə bildirsin. Elinin adlı bir qadın qəzetlə əlaqə saxlayır, fotodakı adamın atası August Landmesser olduğunu söyləyir. Beləcə Landmesserin adı tarixə düşür. Hamının dəli olduğu, xalqların kütləvi şəkildə faşizmə yuvarlandığı anlarda insan ləyaqətini itirməməyin, igidliyin, qorxmazlığın simvolu kimi niçəm öpüşən bir yazıq eşk olsun. Landmesser 1930-cu illərdə 2 dəfə Gestapo tərəfindən həbsə atılıbmış. Arvadı Yahudi olduğu, onunla əlaqələr kəsmədiyi üçün təzyiqlərlə üzləşibmiş. Onun xanımı Irma Ekler 1942-ci ildə həbs düşərgəsində qaz xamerasında öldürülür. Həbs düşərgəsinin qaz xamerasında. Landmesserin özü isə 1941-ci ildə həbsdən buraxıb cəza batalyonuna göndərirlər. Ehtimal edilir ki, Avqust Landmesser 1944-cü ildə Xorvatiya ərazisində həlak olub. Mən 1900 Avqust Landmesseri 14 martda axşam xatırladım. Səbəbi Rusiya bir telekanalındakı xəbər idi. Artıq bütün dünyaya yayılan, bəşəriyətin böyük ehtiram və heyranlığına səbəb olan hadisənin səbəbçəri Marina Ofsiankovardz zəif bir qadın idi. Zərif bir üzü istəyirəm. Zərif bir qadın idi. O telekanalda prodüser işləyir. Xəbərlər proqramının gedişatı zamanı qəfildən studiyaya daxil oldu. Əlində müharibəni pisləyən, Rusiyanın Ukraynadan çıxmasını tələb edən şüarlar yazılmış plakat tutdu. Olay 5-10 saniyə çəkməli heç. Ancaq o qədər möhtəşəm bir aksiyadır ki, hər kəsin qəlbinə tərbətmişdir. <coughs> Ofisial qurbanlıq aksiyasını Landmesserin etirazından fərqləndirən bəlkə də daha aktiv olmasıdır. Ancaq şübhəsiz Landmesseri də əlini qaldırıb "Hay Hitler" demədiyü üçün o vaxt cəzalandıra bilərdilər. Hər dövrün öz qəhrəmanları olur, bəzən onların adını da bilmirik. Məsələn, 1989-cu ildə Peçin-in Tiananmen meydanında əlində ərzaq torbası tankın önünü kəsən qəhrəman kimi İndi Marinovskiyan Nikovanı Rusya qanunvericiliyi ilə ağır cəza gözləyir. Heç təsəvvürə gətirə bilməsiniz. 15 il həbs. Şimal qonşumuzun insanlığa, ədalətə münasibəti budur. Bu qanunlaqlar ərazimizə soxulub güya sülh yaradırlar. Müharibəyə etiraz edən incə bir qadını polis taptağı altına atan, uzun həbslə qorxudan rejimin hansısa sülh məramı da ola bilərmi? Sülhünüzü lav Lavrov yesin. Zolotovla birgə. Mən əminəm ki, vaxt gələcək, rus xalqı Marina Ofitsianikova'nın heykəlini qoyacaq. Onun cəsur addımını dərsliklərə salacaqlar. Belə hərəkətlər unudulmazdır. Millətləri millət edən belə adamlardır. Bəşəriyyətin şərəf və ləyaqətini tam itməyə qoymayan bu cür insanlardır. Necə gözəl məqam, necə gözəl yazı, necə gözəl, necə incə bir toxunuş. Əziz tamaşaçılar, Bəşəriyyət bu gün zərif çiynlərdə gedir. Bəşəriyyətin qələbəsi budur. Görün Ukrayna savaşı bəşəriyyətə və insanlara necə gözəl nümunələr verdi. Bir gəncəcik qızın, bir zərif bir qadının, bir zərif və bir heyrätamiz etirazı bütün dünyanın dilində əzbər oldu. O tanklar, o toplar, o raketlər, o nə bilim nələr Putini bu qədər sındırmadı. Amma Marinanın etirazı Putini yerlə bir elədi. Sağ olsun dəyərli Zamin Hacı, eşq olsun onun bu cür yazıları da təbrihatı baxımından da çox əhəmiyyətlidir və yaşasın Marina kimi həmkarlarımız. Üzümüzü ağ eləyən jurnalistikanın başını ucaldan bir nümunədir. Eşq olsun.